Balakənin Qabaqçöl yaşayış məntəqəsində artıq faraş xiyar yığımına başlanıb. Rayonun 7 inzibati ərazi nümayəndəliyini özündə birləşdirən Qabaqçöl yaşayış məntəqəsində sakinlərin əsas məşğuliyyəti demək olar ki, həm də tərəvəzçilikdir. Sakinlərin əsas dolanışığını istixanalarda yetişdirilən müxtəlif tərəvəzlərin satışından əldə olunan gəlir təşkil edir. Əsasən pekalin, zakata, melin və digər məhsullar sortları becərən təsərrüfat sahibləri sezonun əvvəlinə hər yığımda 50 kilogram sonralarsa 400-500 kilograma dək məhsul yığırlar. Hazırda qəsəbə bazarında xiyarın topdan satış qiyməti 1 kilogramı 1 manatdır. İstixana sahibi deyir ki, bu il xiyar keçən ilə nisbətən xeyli ucuzdur. Ötən ilin müvafiq dövründə qiyməti 1 manat 70 qəpik, 1 manat 80 qəpik idi. Biz 30-40 illi bu işdə məşğuluq. Kəndimin 60-70% cəmatı bu məhsulla məşğuldurlar. Biz hər il bunu rahat satırdıq Bakıya. Bu il bu virusa görə çox çəkinirik ki, bunu sata bilmərik. Getdik icra nümayəndə məsləhət elədik. O bizə arayış verdi. Biz bunu aparıb rahat Bakıda sata bilirik.